Bayramımız mübarek olsun. Bir. Ha, götürün. Ponçanı götürün. Hamımızın bayramımız mübarek olsun. Masallı xəstəxanasının kollektivi adından sizin hər birinizi təbrik edirik. İnşallah gələn bayramı Allah qoysa evinizdə keçirəsiniz. Allah bu bəlanı bizim xalqımıza göstərməsin. İnşallah hər şey yaxşı olacaq. Biraz səbirli olun. Karantin müddəti bitəndən sonra inşallah Allah qoysa qonağımızsınız, evinizə gedəcəksiniz. Hamımızı təbrik edirik. Neçə belə əziz bayramlara çıxasınız. Sağ olun. Nowruz bayramı xalqımızın əziz bayramıdır. Siz de bizim qonağımızsınız. Bizim xalqımız qonaqpərvər xalqdır. Masallı rayon əhalisi adından, Masallı rayon mərkəzi xəstəxanasının kollektivi, rəhbərliyi, həkimləri adından sizin hamınızın Nowruz bayramını təbrik edirik. Allah bu bayramı bizim elimizdən qorusun. İnşallah Allah qoysa gələn bayramı öz evinizdə, öz eşinizdə keçirəsiniz. Karantin müddəti bitəndən sonra inşallah sağ salamat öz evinizə gedəcəksiniz. Allah qoysa darıxmayın. Biraz səbirli olun. Bizim qonağımızsınız. Bayramımızı təbrik edirik bir də. Allah sizə can sağlığı versin. Sağ olun.